Kürdəmirdə şəhid başgizir Nahid Mikayilovun xatirəsinə tikilən xatirə bulağının açılışı olub. Bulaq şəhid ailəsinin şəxsi vəsait hesabına və Kürdəmir Ucar yolunun kənarında inşa olunub. 44 günlük vətən müharibəsində qəhrəmanlıq göstərərək şəhid olan Nahid Mikayilovun həyat yoldaşı Jalə Mikayilova deyir ki, onun bütün yarımçıq qalan arzularını reallaşdırmağa çalışacaq. Şəhidin həyat yoldaşı bunu özü üçün ən böyük borç hesab edir. Nahidin bugünkü gündə mənə əmanət 3 dənə övladı var. 3 dənə. Nahiddən sonra da balacan da adı Nahid oldu. Onların Nahidin qarşısında söz vermişəm. Çox söz verdim. İndiyə kimi 3-4 dəfə demişəm. İndi bir daha söz verirəm ki, Nahid bugünkü gündə cənnətdəki ilk doğum günü. Birinci səni təbrik edirəm. Sonra da Nahid yenə də söz vermişəm. İndi söz verirəm ki, sənin adına layiq. Adına layiq yaşadacağam. Yaşadacağam. İnşallah Allahın köməkliyi ilə. Şəhid Nahid Mikayilovun döyüş yoldaşları onun qorxmaz, vətənini canından sevən bir insan kimi hər kəsə örnək olduğunu bildirirlər. 1982-ci ildə Kürdəmirin Şilyan kəndində dünyaya göz açan şəhid başgizir Nahid Sovqatoğlu Mikayilov bir neçə rayonumuzun işğaldan azad edilməsi əməliyyatlarında iştirak edib. Nahid Mikayilovu hərbi xidmətin ilk günlərindən tanıyıram. Cəbhə bölgəsində minamiyyat bateriyada xidmət edirdi. Çox nümunəvi bir əskər idi və vətən sevən bir əskər idi. Sonra da elə bu sevgiyə görə ömrünü hərbiyə bağladı və 20 il xidmətinin tamamlanmasına çox az qalıb. Amma hər zaman o şəhid olmağa hazır idi və bu zirviyədə yüksəldi. Nahid mər qardaşı idi. Nahid heç nədən qorxulmazdı, çəkinməzdi. Nahid şəhid olmamışdan qabaq həmişə də deyir ki, mən şəhid olmuşam. Onun şükür Allah, mərd oğlanları, atası kimi mərd. Adını tarixə yazan oğuldur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yeri cənnət olsun. Nahid yaşasaydı 39 yaşı tamam olacaqdı. O ilk ad gününü cənnətdə qeyd edir. Şəhidin həyat yoldaşı xatirə bulağını da Nahidin doğum günü münasibəti ilə inşa etdirib. Aqil Əsədov, Kürdəmir.